Səlam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bugünkü videomda sizlərə hazırlanması tez və asan başa gələn, çox dadlı və yup yumşaq tort görünüşündə bir piroq hazırlayıram. Piroqumuzun xəmir üçün 4 ədəd iri ölçüdə yumurta götürürük, üzərinə 1 stəkan, yəni 200 qram şəkər tozu və 1 paket də şəkərli vanilini əlavə edib, bunları mikserlə tam ağarana qədər qarışdırırıq. Onda nəzərinizə çatdırım ki, bu piroq gemli piroqdur. Mən gemlə hazırlayıram. Əgər sadə formada bunu bişirəcəksizsə, yəni üzərinə cəm əlavə etməyəcəksizsə, onda xəmrə bir stəkan yox, bir stəkan yarım, yəni 300 qram şəkər tozu əlavə edin. Və gördüyünüz kimi kütləmiz ağappaq ağardı, həm də artdı. Bu cür olduqda üzərinə bir stəkan ev temperaturunda olan qatıq əlavə edirik və bir çay qaşığı sodanı da bir xörəy qaşığı üzüm sirkəsində və ya alma sirkəsində söndürərək bunu da qarışdırıb içərisinə əlavə edirik və bir qədər də qarışdırırıq. Qarışdırdıqca görəcəksiniz ki, bir qədər köpüyür, xəmir qalxır yuxarı bucür olduqda artıq mikseri saxlayırıq, yəni çox qarışdırmağa ehtiyac yoxdur. Üzərinə zövqə görə istəyə bağlı olaraq bir ədədi limonun sidrasını rəndədən keçirdirik, rəndən xırda gözündən bunu da əlavə edirik. Üzərinə də 100 millili, yəni yarım stəkanda bitki yağı əlavə edirik. Bitki yağı olaraq qarğıdalı yağı da ola bilər, günəbaxan yağı da ola bilər, heç bir fərqi yoxdur. Azacıq qarışdırırıq. Və ən sonunda isə 2 stəkan yarım un götürürük. Hər zaman qeyd etdiyim kimi stəkan ölçüm 200 ml stəkan ölçüdür. 2 stəkan yarım unu da mən 3 dəfəyə əlavə edərək qarışdırıram, özüm az az əlavə edirəm ki, qarışdırmaq rahat olsun. Artıq gördünüz ki, mən mikserdən istifadə etmirəm. Sadəcə mikserin çubuğu vasitəsilə bunu yaxşı-yaxşı qarışdırıram. Siz yumurta çırpan vasitəsilə də qarışdıra bilərsiniz. Gördünüz ki, baxın, bu cür xəmir alınır. Nə çox qatı, nə də çox dur olmayan bir xəmrimiz olur. Mən bu piroqumuzu 30 sm olan borcamın içərisində, şişə, yəni listin içərisində hazırlayıram. Siz istədiyiniz, yəni kvadrat ölçüdə, düzbucaqlı ölçüsündə olan formanda içərisində hazırlaya bilərsiniz və xəmrimizi içərisinə əlavə edirəm. Qabımızı ilk öncə mən bitki yağı ilə hər tərəfini yaxşı yağladım. Xəmrimi içərisinə əlavə edirəm və 2-3 dəfə də belə masanın üzərinə çırpıram ki, hər tərəfi bişərkən eyni ə, bərabərlikdə olsun. Yəni bir tərəfi şişib, bir tərəfi qalxmasın. Piroqumuzı öncədən isidilmiş 180 dərəcəli sobamızda 40-45 dəqiqə müddətində bişirib götürürük. Mənim piroqum artıq bişib hazır oldu. Tam bişməyində çöp plastiks ilə yoxlaya bilərsiniz. Artıq 40 dəqiqədən sonra sobanı açın və çöpü içərisinə salırsınız. Əgər quru çıxırsa, deməli piroqunuz hazırdır. Və bucür kənarlardan bir az bıçaq vasitəsilə ayırdım, çıxartdım rahatlıqla piroqunumuzu və üzərindən bucür gördünüz kimi fiqurla krem ə, sıxan başlıq ilə mən bir az xəmirdən kəsirəm ki, ə, üzəri üçün ovuntu hazırlayım və bunları çıxarıb rondodan keçirdəcəm üzərinə ovuntu hazırlamaq üçün. Bir də dəyərliz izləyicilərim ona da nəzərinizə çatdırım ki, burada mən xəmirə bir ədəd limonun sarı hissəsini, yəni sedrasını rəndənin xırda gözündən keçirib əlavə etdim. Əgər limon ətrini siz sevmirsinizsə şirniyatlarda onda limonun sedrasını bura əlavə etməyə bilərsiniz. Yəni məcbur deyil. Bu zövqə görədir. Və ə, baxın gördüyünüz mən bu kəsib çıxartdığım hissələrə əlmin altında bir qədər fındıq ləpəsi var idi, onu da rondudan keçirdim. Biraz əlavə edirəm. Bu da ə, yəni zövqə görədir. Yoxdursa əlavə etməyin, sadəcə biroqunun öz ovuntusundan istifadə edə bilərsiniz. Nə məməlinin altında var idi deyə mən istifadə etdim. Piroqdan kəsib çıxartdıqlarımı da rondodan keçirtdim. Bir qədər fındıq ləpəsini rondodan keçirmişəm və üzəri üçün mən əri cəmindən istifadə edirəm. Sizlər istədiyiniz cəmdən istifadə edə bilərsiniz. Hətta cəm əvəzinə bura qaynanmış, qatlaşdırılmış süd də üzərinə çəkə bilərsiniz. İnandırım sizləri ki, mükəmməl, çox dadlı alınar. Yəni qatlaşdırılmış südlə də mən bu piroğu hazırlamışam. O cürdə çox gözəl alınır. İndi sizlərin zövqünə də baxın. İstəsəniz cəmlə hazırlaya bilərsiniz siz istəsəz qaynanmış qatlaşdırılmış südlə də hazırlaya bilərsiniz. Mən e, düşündüm ki, bu kənar hissələrini də kəsib çıxarım, kənar hissələrinə də cəm əlavə edəcəm, çəkəcəm və kənar hissələrini də ovuntu ilə bəzəyib bunu tort kimi yığacam. Və baxın, e, bu həmin dəliklərə biraz cəm əlavə etdim, çəkdim. E, qalan cəmi də hər tərəfinə çəkirəm. Bu da zövqə görədir cəm. Əgər biraz çox istəyirsinizsəsə Onda bir qədər artıq da üzərinə çəkə bilərsiz. Mən 3-4 xörəq qaşığı ümumilikdə cəmindən istifadə etdim. Piroqumuzun kənarından kəsib çıxartdığım hissələrin də rondodan keçirdim və ovuntuları bir yerdə qarışdırıram. İlk öncə mən üzərinə bir az fındıq ləpəsindən əlavə edirəm. Yenə də qeyd edirəm, fındıq ləpəsi də, goz ləpəsi də bunlar hamısı zövqə görədir. Varsaysa istifadə edin, yoxdursa sadəcə piroqun öz ovuntsundan istifadə edin. Üzərinə bir qədər fındıq ləpəsini səpirəm və piroqumuzun üzərini ümumilikdə piroqun öz ovundusu ilə örtürəm. Yenə də qeyd edirəm dəyərli izləyicilərim, mən bura cəm əlavə etdiyim üçün ona görə xəmirdə yarım stəkan şəkər tozunu kəsdim. Yəni 1 stəkan şəkər tozu əlavə etdim. Ümumilikdə bu xəmirdə 1 stəkan yarım şəkər tozundan istifadə olunur. Çox ə, bal kimi çox şirin olmasını istəmədim. Yox, əgər siz çox şirin sevirsinizsə, onda stəkan yarım şəkər tozu əlavə edin və ya bunu ə, bu piroqu cəmsiz, sadə formada bişirib yeyəcəksinizsə, onda yenə də xəmirə stəkan yarım şəkər tozu əlavə edə bilərsiniz kənarlarına da çim çəkdim və kənar hissələrini də ovuntu ilə örtürəm. Baxın gördünüz kimi artıq piroqumuz hazır oldu. Gözlətməyə ehtiyac yoxdur. Mən gözlətmədən birbaşa kəsirəm piroqumuzu. Çox yumuşaq və çox dadlı bir piroq alınır. Yenə də qeyd edirəm, hər kəsin evində olan ərzaqlarla başa gələn bir piroqdur. İstədiyiniz cəm ilə hazırlaya bilərsiniz. Yenə də qeyd edirəm, qatlaşdırılmış süd üzərinə çəkə bilərsiniz. Mükəmməl alınır. Dan əsası da çox yumuşaq bir piroqdur. Ucuz və keyfiyyətli, çox dadlı bir piroqumuz alınır. Baxın, bu da iç görünüşünü göstərirəm sizlərə. Gördünüz kimi, bucur iç görünüşü var. Çox yumuşaq piroqdur. Baxın, limonun sidraları da buradan görünür. Bir də onu da qeyd etdim ki, əgər limonun bu sidrasını xəmirə əlavə etsəniz, onu rəndədən keçirdərkən mütləq çalışın ki, ancaq sarı hissəsini rəndədən keçirdin. Rəndənin xırda gözündən ağ hissəsi qətiyən əlavə olunmasın. Əgər ağ hissəsi düşərsə xəmirə, bilin ki, onda acılıq verəcək. Ona görə də mütləq rəndədən keçirdərkən diqqətli olun ki, ağ hissəsi qətiyən xəmirə düşməsin. Yalnız sarı hissəsini rəndədən keçirdin. E, əgər sevmirsinizsə limon ətrini onda heç əlavə etməyə də bilərsiz. Bu qədər göz haqqınızı halal edin. Sonda isə videonu bəyənməyə, yaxınlarınızla paylaşmaq unutmayın. Sağ Səl olun, salamat qalın.